Bugünkü məhkəmə Tofiq Yaqubovun həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz olunmasına dair idi. Proses gərgin keçdi. Tofiq bəy ona qarşı olan saxta ittihamlara görə etirazını kəskin şəkildə bildirdi və Tofiq bəyi prosesdən çıxartdılar və onun iştirakı olmadan proses davam etdi və bizim verdiyimiz şikayət təmin olunmadı. Niyə çıxartdılar Aqil bəy prosesdən yazdı? Yəni məhkəmə heyəti o qərara gəldi ki, Tofiq bəy özünə qarşı olan saxta ittihamlarla bağlı razılaşmadığı üçün, kəskin mövqeyini ortaya qoyduğu üçün, tənqidi mövqelər səsləndirdiyi üçün və ona elan olunan prosesal hüquqların əslində hüquq olmadığını və məhkəmənin də sadəcə formal xarakter daşıdığını dilə gətirdi və nəticədə də məhkəmə o qərara gəldi ki, Tofiq Yaqublu prosesin gedişatını pozur və onu uzaqlaşdırdı və onun iştirakı olmadan baxdı. Şikayəti təmin etməməyində hansı bir şeydə əsaslandırması olunur? Yox, əsas bu tip işlərdə əsaslandırma olmur, ümumiyyətlər. Tam uydurma, yəni şablon ifadələr, copy-paste eləyib atırlar. Yəni bunda indiyənə kimi, yəni nəinki bu Tofiq Yaqubluya qarşı olan işdə, ümumiyyətlə normal işlərdə belə məhkəmə nəzarəti funksiyası demək olar yoxdur. Onu birbaşa cinayət prosesual məcəllədən silib atmaq lazımdır. Bu tək Tofiq Yaqublu. Hakimlər heyəti Mirzəli Abbasov, Ramin Qaraqurbanlı və Anar İbrahimov. Bugün eyni zamanda qeyd edim ki, xəbərsiz, vəkillərdən xəbərsiz Sevinç Vaqif qızının da prosesi var yan otaqda. Mən təsadüfən gördüm, məni düzdə o prosesə buraxmadılar ki, orderin yoxdur, hansı ki mən istintaqda orderi vermişəm. Onun prosesi də vəkillərlə müvəkkil arasında olan telefon danışığına qadağanın qoyulması ilə bağlı idi və iş materiallarından da görünən o idi ki, bunu istintaq deyil, məhz penitensiar xidmətin Bakı İstintaq Təchizxanası öz başınalıq edərək bunu həyata keçirir. Yəni istintaqın ümumiyyətlə Sevinç Vaqif qızı ilə bağlı vəkillərlə danışıqda ümumiyyətlə məhdudiyyət qoymayıb və bununla bağlı hər hansı bir səlahiyyəti də yoxdur. Bunu həyata keçirən penitensiar xidmətdir. Və nəticə olaraq bugünkü mübahisə mövzusu da penitensiar xidmətlə Sevinç Vaqif qızının arasında olan mübahisə idi. Yox, təmin olunmadı. Əlbəttə ki, yəni başqa bir şey gözləmək mümkün deyildi. Yəni o proses də bizdən xəbərsiz yan otaqda gedirdi və başqa tərkibdə. Yəni bunu da deyim ki, ictimaiyyət bu məsələlərdən agah olsun. Təşəkkür edirəm. Sağ Hər vaxtınız xeyir olsun, hörmətli xanımlar, hörmətli bəylər. Gördüyünüz kimi Tofiq Yaqublu hətta məhkəmənin o dar salonunda da mübarizəni davam elətdirir. Demək olar ki, hamının əvəzində mübarizə aparır Tofiq Yaqublu. Ona nisbi azadlıqda dözmədilər. Tənqidini, sərt prinsipial çıxışlarını susturmaqdan ötürü şərliyib həbs eləyiblər. Amma Tofiq Yaqublu hələ məhkəmənin özündə də imkan tapır sözünü deməyə, mübarizəsini aparmağa. Tofiq bəyin həbs olunması bütövlükdə Azərbaycanda son aylarda baş verənlər, daha da şiddətlənən repressiya Azərbaycan cəmiyyətinin növbəti dəfə sınağa çəkilməsidir. Növbəti dəfə Əliyev hakimiyyəti cəhd eləyir ki, Azərbaycan cəmiyyətini tamamilə sustursun. Heç kim bu ölkədə baş verən haqsızlıqlardan, hüquqsuzluqlardan, korrupsiyadan, talandan açıq və sərt danışa bilməsin. Heç kim ölkədə korrupsiya araşdırmaları apara bilməsin. Ölkədə azad mətbuat qalmasın. Ona görə də sistemli şəkildə cəmiyyətin bütün təbəqələrini həbs edirlər. Və Tofiq bəyin həbs olunması bu repressiyaların zirvəsidir. Çünki Tofiq bəy bir tərəfdən xidmətlərinə görə müstəsna bir şəxsiyyətdir, Qarabağ qəhrəmanıdır, dördüncü siyasi məhbusluğunu yaşayır, təmənnasız şəkildə cəmiyyətin bütün təbəqələrinə sahib çıxan bir şəxsdir. Digər tərəfdən isə olduqca tanınmış müxalifət rəhbərlərindən biridir, Milli Şura Koordinasiya Mərkəzinin üzvüdür, hər zaman mübarizənin önündədir. Belə bir adamın da artıq qondarma ittihamla həbs olunması əlbəttə ki, bu repressiyaların zirvəsidir. Amma ümumiyyətlə biz bu repressiyalara biraz sistemli baxmalıyıq. Azərbaycan hakimiyyəti bütün təbəqələrə qarşı bu repressiyalarını tətbiq edir. Bir neçə saat bundan əvvəl, demək, bu kuryerlərin
Həmkarlar Təşkilatından Elvin Mustafayevin məhkəməsi idi. Ondan bir gün qabaq demək Ayxan İsrafilovun bəli məhkəməsi idi. Onlarla bağlı, kuryerlərlə bağlı gənclər həbs olunublar, bunları bilirsiniz. Bizim gənc qızlar indi bu gün vəkil məlumat verdi. Sevinc Vaqif qızının daha bir məhkəməsi var idi. Həm Sevinc xanım, həm Nərgiz xanım, həm Elnarə xanım, bizim bu gənc qızlar mübarizə nümunəsi göstərirlər və sadəcə haq sözü ifadə etdiklərinə görə şərləniblər. Ölkənin tanınmış ziyalıları, Nazim bəy Dəmirli kimi, bütün dünyada tanınan Quba Dibadoğlu kimi, Azərbaycan cəmiyyətinin kifayət qədər tanıdığı intellektual Bəxtiyar Hacıyev kimi, vətəndaş cəmiyyətinin nümayəndələri. Əziz Orucov, kanalın üçün Əziz Orucov, jurnalistlər artıq təkcə deməli son bir ayda 10 nəfərdir. Teymur Kərimov, Əziz Orucov, Hafiz Babalı, Ülvi Həsənli başda olmaqla 6 nəfər deməli abzasçılar, Azərbaycan Xalq Cəfəsinin 10 nəfər hal-hazırda üzvü, fəalı, Elxan Əliyev, Əlzamin Salayev, Niyaməddin Əhmədov, Razı Alışov, İlham Hacı və çoxlu sayda saymaqla qurtarmır. Dindarlar, Hacı Taliyev Bağırzadə, Abbas Hüseyin, çoxlu sayda. Deməli, elə bir vəziyyət yaradıblar ki, açıq bunu demək lazımdır. Nə məhkəmələrə çatdırmaq olur, nə bu barədə yazıb çatdırmaq olur. Biraz əvvəl bu barədə danışırdıq dostlarla. Bugün bütün dünyanın diktatura kimi tanıdığı Rusiyada hər milyon nəfərə 4 nəfər siyasi məhbus düşür. Azərbaycanda hər milyon nəfərə 26 nəfər siyasi məhbus düşür. Azərbaycanda belə bir vəziyyət yaranır. Və mən ona görə də buradan hər kəsə müraciət eləmək istəyirəm. Xüsusilə də Azərbaycan müxalifətindən daha radikal, daha aktiv, daha prinsipial mübarizə gözləyən bir təbəqədə formalaşıb. Onlara da bir iki kəlmə sözüm var. Bax indiyə qədər aparılan mübarizənin nəticəsində bugün Azərbaycan həbsxanalarında 258 nəfər siyasi məhbus var. Balaca bir ölkə üçün təsəvvür edirsiniz bu nə deməkdir? Lütfən bu 258 nəfər adama ürəkdən dəstək verin ki, ondan sonra indi ediləni bəyənməyib daha artığını istəməyə haqqımız olsun. Baxın, bu məhkəmələrin qarşısında hər dəfə eyni adamlar, çox təəssüf ki, əksəriyyəti Xalq Cəfəsinin üzvləri, başqa ictimai fəallar var, bir ovuc jurnalist qalıb bütün təhlükələrə baxmayaraq, onlar yenə də hamının sözünü çatdırırlar. Azərbaycan cəmiyyəti taleyini kənardan film kimi izləməli deyil. Xüsusilə Tofiq Yaqublunun hər tərəfli haqqı var ki, cəmiyyətin bütün təbəqələrinin dəstəyini almağa haqqı var. Heç kimin müdafiəsinə tərəddüd eləməyib Tofiq bəy. Heç kimin, bütün təbəqələrin müdafiəsinə qoşub, hərəkət eləyib, gedib, vətən dardı olanda könüllü şəkildə savaşa gedib, canını qurban verib, 2-ci Qarabağ savaşında oğlu eyni igidliyi eləyib, belə bir adamın müdafiəsi ümummilli iş olmalıdır. Əziz həmvətənlər, ümummilli, hamıya ərklə müraciət eləyirəm. Tofiq Yaqublu başda olmaqla, ölkənin siyasi məhbusları hər gün gündəm olmalıdır. Bu mövzuda hamı yazmalıdır. Məhkəmələrə gəlməyə çalışmaq lazımdır. Siyasi məhbuslara sahib çıxmağa çalışmaq lazımdır. Azərbaycan cəmiyyətinin üzərində eksperiment aparılır. Azərbaycandan Türkmənistan düzəltmək mümkündürmü, yoxsa yox? Lütfən o mesajı verin. Öz hərəkətlərinizlə, yazılarınızla, məhkəmədə iştirakçılarınızla o mesajı verin ki, Azərbaycandan Türkmənistan olmayacaq. Biz həbsdə olan övladlarımıza, qardaşlarımıza, xanımlara sahib çıxacağıq. Biz bundan sonra da mübarizəni ayaqda saxlayacağıq və bundan ötürü ilk növbədə həmin o mübarizənin bugün əsas öndə olub qurbanına çevrilmiş, hal-hazırda məhbus həyatı yaşayan soydaşlarımıza sahib çıxmaq lazımdır. Siz jurnalistlərə və burada prosesdə iştirak edən hər kəsə təşəkkür edirəm. Sağ olun. Sağ olun.